Yer üzərində həyatın əmələ gəlməsi makrotəkamül dəyər test toplusundan birinci sual. Ağciyərləri heyvanların ən qədim tənəffüs orqanı saymaq olarmı? Yəni ağciyərləri heyvanların ən qədim tənəffüs orqanı saymaq olarmı? Xeyr, təbii ki, ilk dəfə olaraq canlılarda tənəffüs orqanı qəlsəmə yaranmışdır və dəri çıxıntısı olan qəlsəmə qum qurdunda, həlqəvi qurdlarda əmələ gəlmişdir. Və bu verilənlər içərisində bəli, o B variantıdır ki, olmaz. Çünki ilk tənəffüs orqanı proterozoy erasında əmələ gəlmiş qəlsəmələrdir ki, və həlqəvi qurdlar tipində. Doğru cavab B variantıdır. İlk əmələ gələn bitki qrupunda. İlk əmələ gələn bitki qrupu bilirik ki, ibtidai bitkilər yosunlardır və onlarda xlorofil pigmenti xromatoforda yerləşir. Doğru cavab A variantı. Boşluğa uyğun gələn ifadəni müəyyən edin. Konservatların güman olunur ki, biz bilirik ki, yer üzərində həyatın əmələ gəlməsi müasir təsəvvürün 3 pilləsi vardır. Birinci, ikinci və üçüncü pilləsi. İkinci pillədə məhz konservat damlaları öz yerini tutur ki, onlar özünü törətmək qabiliyyətinə malik deyildir. Yalnız ətraf mühitlə maddələr mübadiləsi etməyə qadir idi. Doğru cavab D variantı. Boşluğa uyğun gələn ifadəni müəyyən edin. Probiontların olduğu güman olunur. Biz bilirik ki, probiontlar ilk heterotrof hüceyrələr olmuşdur və ilk heterotrof olan hüceyrələr probiontlar bir çox məsəl üçün xemosintez bakteriyalarına, oksidləşdirici anaerob bakteriyalara, aerob bakteriyalara başlanğıc vermişdir. Doğru cavab B variantı. Təkamül nəzəriyyəsinə görə əsl quşlarla eyni geoloji dövrdə meydana çıxmışdır. Biz bilirik ki, əsl quşlar təbaşir dövründə əmələ gəlmişdir. Məhz eyni geoloji dövrdə də tozlayıcı cücülər əmələ gəlmişdir. Bəli, doğru cavab A variantı. Nöqtələrin yerinə uyğun gələn ifadələri müəyyən edin. Verilmiş şəkil bitkilərdə təbii ki, quraqlıqla uyğunlaşma ilə əlaqədar olmuş, baş vermiş nədir? İdaptasiyadır. Biz bilirik ki, idaptasiya nəticəsində bitkilərdə yaşayış şəraitinə uyğun olan bir çox orqanlarında dəyişkənliklər baş verirdi. Məsəl üçün, bu kaktus bitkisinin gövdəsində su ehtiyat toplanırdı, yarpaqları tikana çevrilmişdir. Doğru cavab burada 2 və 5-dir. B variantı. Hansı geoloji dövrdə həm təbii, həm də süni seçmə baş vermişdir? Təbii seçmə bilirik ki, həyat yarandığı dövrdən, arxey erasından, lakin süni seçmə isə insan yarandığı dövrdən, yəni antropogen dövründən baş vermişdir. Doğru cavab A variantı. Geoxronoloji cədvələ əsasən neçə erada ali bitkilər mövcud olmuşdur? Biz bilirik ki, ali bitkilər neçə erada? Ali bitkilər mövcud olmuşdur paleozoy erasında. Ali bitkilər mamırlar, qıcıkimlər, çılpaq toxumlar və örtülü toxumlardır. Bunlar mövcud olmuşdur Devon dövründə. Devonda, daha sonra Mezozoy erasında örtülü toxumlu bitkilər şöbəsi yarandı. Daha sonra təbii ki, Kaynozoy erasında da biz ali bitkilərə rast gəlirik hal-hazırki dövrdə də. Doğru cavab C variantı. Neçə erada ali bitkilər mövcuddur? 3 erada. Paleozoy, Mezozoy, Kaynozoy eralarında. 9. Təkamül nəzəriyyəsinə görə qıcıkimlər öz başlanğıcını bilavasitə götürülmüşdür. Təbii ki, biz bilirik ki, ilk bitkilər ibtidai bitkilər idi. İbtidai bitkilərdən başlanğıc götürmüşdü psilofitlər. Psilofitlər isə ilk quruya çıxan bitkilər hesab olunur və psilofitlər özləri başlanğıc vermişdir mamırlara və qıcıkimlərə. Doğru cavab məhz A variantıdır ki, psilofitlərdən qıcıkimlər öz başlanğıcını götürmüşdür. Əlavə olaraq deyim ki, qıcıkimlərdən də toxumlu qıcılar, toxumlu qıcılardan isə çılpaq toxumlu bitkilər yaranmışdı. Lakin mamırlar kör şaxə hesab olunur. Geoxronoloji cədvələ əsasən bitkilər və heyvanlar aləmdə eyni geoloji dövrdə baş vermişdir. Gəlin baxaq birinciyə. Onurğalı heyvanların uçan formalarının yaranması. Təbii ki, onurğa uçan formalarının yaranması yurada. Toxumlu bitkilərdə ikiqat mayalanmanın meydana çıxması təbaşirdə. Onurğasız heyvanlarda atmosfer havası ilə tənəffüs orqanlarının yaranması bu silur dövründə. Ali sporlu bitkilərdə saçaqlı kök sisteminin yaranması silurda.
Onurğalı heyvanların quruda yaşayan formalarının meydana çıxması Devon dövründə, yəni stekosefallar Devon dövründə. Ali sporlu bitkilərdə saçaqlı kök sistemi Silur dövründə bilirik ki, Planlarda əmələ gəlmişdir. Eyni dövrdə baş verən, burada 3 və 4-dür ki, hər ikisi Silur dövründə baş verən hadisələrdir. Doğru cavab B variantı. Sxemə əsasən doğru bəndi tapın. Mezozoy erası. Gəlin baxaq, Mezozoy erası birinci sualda. İlk sürünlər əmələ gəlib. Burada mən bu cür testləri necə işləyirəm? Burada deyir ki, ilk sürünlər əmələ gəlib. Öncə öz fikrimi bildirirəm, daha sonra cədvələ baxıram. İlk sürünlər əmələ gəlib yanlış fikirdir. Burada isə plus qoyub. Tozlayıcı cücülər meydana çıxıb. Bəli, doğru fikirdir. Orada isə minus qoyulub. İlk məməllər əmələ gəlib. İlk məməllər doğru fikirdir. Yenə orada təsdiq etmir. Minus fikri qoyulub. Örtülü toxumlar meydana çıxıb və geniş yayılmışdır. Kaya baxaq. Bəli, doğru fikirdir. Burada da plusdur. Əsl quşlar formalaşır Mezozoy erasında. Bəli, doğru fikirdir. Lakin burada minusdur. Hər ikisi eyni olan plus təsdiqləyən təbii ki, D variantı oldu. Hansı geoloji dövrdə çiçəkli bitkilər olmayıb? Çiçəkli bitkilər hansı geoloji dövrdə olmayıb? Təbii ki, bax, burada təbaşir dövründə bilirik ki, çiçəkli bitkilər yaranıb. Amma təbaşirdən əvvəlki dövrlərdə Yuradır, Tirasdır, daş kömürdür, Devondur və s. dövrlərdə təbii ki, çiçək yox idi. Amma təbaşirdən sonraki dövrlərdə, məsəl üçün, paleogen, neogen, antropogen dövrlərində də mövcuddur. Doğru cavab burada A variantıdır. Geoxronoloji cədvələ əsasən verilənlərdən hansı daha tez meydana çıxmışdır? Yəni, ən əvvəl əmələ gələn deyir burada. İxtisaslaşmış dişlər. Bəli, ixtisaslaşmış dişlər Perm dövründə əmələ gəlmişdir. Permdə. 4 kameralı ürək Tirasda əmələ gəlmişdir. Süd vəzləri Tirasda əmələ gəlmişdir. Lələklər Yurada, plasenta təbaşirdə əmələ gəlmişdir. Hər birini mən dedikcə özünüzdə qeydinizi götürün. Plasenta təbaşirdə, lələklər Yurada, 4 kameralı ürək süd vəzləri isə Tiras dövründə. Doğru cavab A variantı. Geoxronoloji cədvələ əsasən verilmiş prosesləri təkamüldə meydana çıxma ardıcıllığı ilə düzün. Bəli, ilk dəfə biz bilirik ki, Arxey erasında xemosintez hadisəsi baş verdi. Daha sonra fotosintez yarandıqdan sonra oksigenli tənəffüs, yəni aerob tənəffüs yarandı. Oksigenli tənəffüs yarandıqdan sonra proterozoy erasında ibtidai bitkilərdə, bəzi heyvanlarda və s. mayalanma qametlər əmələ gəldi. Meyoz prosesi baş verdi. Ən sonda isə ikiqat mayalanma bilirik ki, təbaşir dövründə baş verib. İkiqat mayalanma örtülü toxumlu bitkilərdə baş verən prosesdir. Ona görə də ən sonda bu oldu. Doğru cavabımız 2, 1, 5, 3, 4 Y variantı. Şəkildəki təcrübə ilə cansızlardan canlıların yarana bilmədiyini sübut etmişdir. Təbii ki, Lu Pasteur Y variantı. Aramorfoz nəticəsində əmələ gəlməyib. Bu verilənlər içərisində çiçək, eukaryot hüceyrə, fotosintez, ikiqat mayalama aramorfozdur. Lakin qızıl sarmaşığın sormacının əmələ gəlməsi isə adaptasiya misaldır. Yosunlarda ali sporlu bitkilər arasında keçid təşkil edən, bayaq dedik ki, yosunlarla ali sporlu bitkilər arasında keçid təşkil edən pistofitlərdir. B variantı. Geoxronoloji cədvələ əsasən bitkilərdə daha əvvəl meydana çıxmışdır. Daha əvvəl, yəni bu verilənlər içərisində ən əvvəl meydana çıxan təbii ki, mayalanma prosesi olar. Bitki yarandı, ibtidai bitkilər proterozoy erasında. Bəli, proterozoy erasında artıq mayalanma var idi. Xlamidomonada, xlorella, bəli, mayalanma var. Doğru cavab Y variantıdır. Orqan və toxmalar əmələ gəldi bitkilərdə Ordovik dövründə. Tozlanma prosesi Devonda, yumurtacıq Devonda, saçaqlı kök sistemi isə biz deyirik Silur dövründə planlardır. Y variantı. Sxemə səccən düzgün olmayan fikirləri göstərin. Təkamülün yoludur. Birinci, 4 bioloji tənəzzül ola bilər. Bəli, yanlışıdır, ola bilər. Çünki təkamül yolu deyil, təkamülün istiqamətidir. Düzdür, təsdiq edirik. 3 aramorfoz ola bilər. Bəli, 3 aramorfoz ola bilər. Tamamilə doğru.
Hər ikisini təsdiq edir. Bir təbii seçmə ola bilər. Xeyr, mən də yanlışdır deyirəm. Burada da yanlış göstərilib. 3. Divergensiya ola bilər. Təkamül yolu divergensiya ola bilməz. Yanlışdır. Burada isə plus qoyub. Niyə? Burada elə məhz D variantıdır. Çünki divergensiya təkamül yolu deyil. Ümumi degenerasiya təkamül yoludur. Diqqətli olaq sözlərə. 2. Adaptasiya ola bilər. Burada da plus, burada da plus. Yanlış olan, uyğunsuzluq olan D variantıdır. Geoxronoloji cədvələ əsasən hansı geoloji dövrdən sonra yeni orqana malik bitkilər meydana çıxmayıb? Təbii ki, təbaşir dövründən sonra yeni orqana malik bitkilər çıxmayıb. Yəni örtülü toxumlu bitkilər yarandıqdan sonra başqa bir şöbə neogenda, paleogenda, antropogen dövrlərində əmələ gəlməmişdir. Doğru cavab C variantı. Geoxronoloji cədvələ əsasən hansı eradan sonra yeni vegetativ orqana malik bitki meydana çıxmayıb? Bilirik ki, vegetativ orqanlarımız kök, gövdə, yarpaqdır və bunlar artıq paleozoy erasında əmələ gəlmişdir. Paleozoy erasından sonra təbii ki, mezozoy erasında örtülü toxumlu bitkilərdə də məhz kök, gövdə, yarpaq var. Başqa vegetativ orqan yoxdur. Ona görə D variantı paleozoy erasından sonra yeni bitki qrupu meydana çıxmamışdır. Yəni vegetativ orqana malik olan. Homoloji orqanlardır. Homoloji orqanlar mənşəcə eyni olan orqanlar homoloji orqanlardır ki, onlar mənşəcə eyni olub müxtəlif funksiyaları yerinə yetirən orqanlar homoloji orqanlar. Gəlin baxaq. Zirincin tikanı, göyəmin tikanı. Zirincin tikanı yarpağın şəkil dəyişməsidir, göyəmin tikanı isə gövdənin şəkil dəyişməsidir. Quşun qanadı, kəpənəyin qanadı. Hər ikisi burada. Quşun qanadı, kəpənək. Quşun qanadı sümük mənşəli, kəpənəyin qanadı dəri çıxıntısıdır. Noxudun bığıcığı və kaktusun tikanı. Bəli, bunlar homoloji orqanlardır. Çünki eyni mənşəlidir. Yarpağın şəkil dəyişməsidir. Milçəyin qanadı xeyir, dəri çıxıntısı. Yarasanın qanadı xeyir. Danadişinin ön ətrafları, köstəbəyin ön ətrafları xeyir. Verilənlər içərisində C variantı homoloji orqanlardır. Digərləri isə analoji orqanlardır. Panspermiya nəzəriyyəsinə görə canlılar. Biz bilirik ki, həyatın yaranması haqqında müxtəlif nəzəriyyələr, fikirlər vardır. Bəs bu fikirlərdən biri də yer planetinə digər planetlərdən meteoritlər vasitəsilə gəlmişdir. Bəli, bu panspermiya nəzəriyyəsinə aiddir. Tərəfdarları isə Arrhenius Verna diskini deyə bilərik. Analoji orqanlardır. Analoji orqanlar nə dedik? Mənşəcə müxtəlif olub, eyni funksiyanı yerinə yetirən orqanlar analoji orqanlardır. Məsələn, A variantında boranın bığıcığı gövdə mənşəli, noxudun bığıcığı yarpaq mənşəlidir. Müxtəlif mənşəlidir, lakin funksiyaları eynidir. Doğru cavab A variantı. Digərləri də homoloji orqanlardır. Yəni, bir variant testi işlədikdə digər variantlara baxın ki, həmən bu B, C, D variantında olanlar isə homoloji orqanlara misaldır. Geoxronoloji cədvələ əsasən ilk dəfə paleozoy erasında meydana çıxmışdır. Paleozoy erasında ilk dəfə meydana çıxmışdı. Gəlin baxaq. Həşəratlarla tozlanan toxumlu bitkilər. Xeyr, bu həşəratlarla tozlanan toxumlu bitkilər təbaşir dövründə. Ali sporlu bitkilər. Bəli, paleozoy erasında. İbtidai bitkilər. Xeyr, proterozoy erasında. Daxili skeletə malik heyvanlar proterozoy erasında. İlk məməlilər mezozoyda. Doğru cavab B variantı. Reddi şəkildə təcrübə ilə nəyi müəyyən etmişdir? Biogenoz nəzəriyyəsinin tərəfdarları idi və Reddi deyirdi ki, canlı orqanizmlərin cansızlardan yaranmasının qeyri-mümkünlüyünü sübut etmişdir. Doğru cavab A variantı. Yanlış bəndi müəyyən edin. Çoxhüceyrəli canlıların əmələ gəlməsi aramorfoz. Bəli, mikro sisteminə sahib bitkilərin meydana çıxması adaptasiya. Məhz yanlış B variantıdır. Xeyr, mikro sisteminin yaranması da aramorfozdur. Adaptasiya yanlışdır. Öküz soliterində həzm sisteminin olmaması ümumi degenerasiya. Bəli, doğru fikirdir. Qəssəmələrlə tənəffüs edən canlıların yaranması aramorfoz. Doğru. Qızıl sarmaşıqda yaşıl rəng,
kök və yarpaqların yox olması ümumi degenerasiyadır. Doğru fikirdir. Yanlış olan B variantı. Bədəni lələklərlə örtülmüş canlılar ilk dəfə hansı erada meydana çıxmışdır? Təbii ki, Mezozoy erasının Yura dövründə. B variantı. Təkamül nəzəriyyəsinə görə ilk dəfə çılpaq toxumlarda meydana çıxmışdır. İlk dəfə çılpaq toxumlu bitkilərdə biz bilirik ki, onlarda yumurtacıq və tozcuq borusu əmələ gəlmişdir. Doğru cavab A variantıdır. Əlavə kök planlarda, yumurta hüceyrə yosunlarda, dişicik, erkəkcik isə yadınızda qalsın, örtülü toxumlu bitkilərdə əmələ gəlib. Doğru cavab A variantı. Sxemə əsasən doğru variantı müəyyən edin. Ümumi degenerasiya əlamətlərin ayrılmasıdır. Yanlış. Burada plus qoyubdur. Bu uyğunsuzluqdur. Quruluşun sadələşməsidir. Quruluşun sadələşməsidir. Bəli, doğru fikirdir. Quruluşun ümumi degenerasiya quruluşun sadələşməsidir. Bəli, doğru fikirdir. Burada da doğru plus qoymalıyam. Burada minus qoyulub. Yəni burada minusdur. Təkamülün istiqamətidir. Xeyr, təkamülün yolu idi. Burada plus qoyub yanlışdır. Təkamül yoludur. 4-ə baxaq. Bəli, plusdur, amma burada minus var. Bioloji tərəqqiyə səbəb olur. Bəli, plus. Burada da plus. Doğru cavab Y variant. Yəni bu cür testlər işlədikdə təkamül yoludur. Baxırıq ki, təkamül yoludur. Bəli, plus deyirəm. Amma burada görürsünüzmü? İşarə minusdur. Ona görə uyğunsuzdur. Doğru cavab Y variantı. Açıq suallar. Açıq tipli test tapşırıqları 1-ci sual. İdaptasiya aid deyil. Heyvanlarda tənəffüs sisteminin meydana çıxması. Bəli, aramorfozdur. Bəzi canlılarda quruluşun sadələşməsi ümumi degenerasiyadır. Meyvə və toxumların küləklə yayılmağa uyğunlaşması, bəli, idaptasiya. Bəzi bitkilərdə yarpaqların tikana çevrilməsi idaptasiyadır. Doğru cavab 3 və 5-dir. Prokaryotların əmələ gəlməsi aramorfoz. Geoxronoloji cədvələ əsasən bitkilərin meydana çıxma ardıcıllığı ilə düzün. Təbii ki, ilk dəfə bitkilər əmələ gəlmişdir göy yaşıl yosunlar. Daha sonra yaşıl yosunlar, daha sonra planlar, çılpaq toxumlar, ən sonda isə örtülü toxumlu bitkilər yaranmışdı. Geoxronoloji cədvələ əsasən heyvanların meydana çıxma ardıcıllığı ilə düzün. İlk dəfə yaranmışdır bu verilənlər içərisində təbii ki, balıqlar, yəni pəncəüzgəncli balıqlar, daha sonra suda qurda yaşayanlar, daha sonra sürünənlər, daha sonra ilk məməlilər, ən sonda isə bilirsiniz ki, quşlar yaranıb, ən cavan sinif məhz quşlar sinifidir. 1, 4, 2, 5, 3. Davam edək. Paleozoy erasında baş vermiş aramorfozları seçin. Paleozoy erasında uçan onurğaların yaranması xeyr. Bəli, borulu sümüklərin əmələ gəlməsi. Cücülərin uçan formalarının yaranması bəli, daş kömür dövründə. İstiqanlığın meydana çıxması xeyr. Qan dövranının yaranması xeyr, proterozoy erasındadır. Onurğalarda ağciyərlərin əmələ gəlməsi bəli, doğrudur. Doğru cavab 2, 3, 6. Həşəratlarla çarpaz tozlanan bitkilərin mövcud olduğu geoloji dövrlər ardıcıl düzün. Həşəratlarla çarpaz tozlanan bitkilərin mövcud olduğu geoloji dövrlər hansı ardıcıllıqla düzək? Yəni, nə zaman yaranmışdı ilk dəfə həşəratlarla tozlanma? Təbaşirdə. Daha sonra təbaşirdən sonra gəlir paleogen. Paleogenden sonra neogen, daha sonra antropogen. Çünki tras və daş kömürdə bu cür hadisə yox idi. Doğru cavab 5, 2, 4, 6. Kimyəvi formulların verilmiş qazlardan hansıların yerin ilkin atmosferində olduğu güman olunur. Biz bilirik ki, yerin ilkin atmosferində güman olunan qazlar karbon monoksid 1, metan qazı 4, hidrogen sulfid və amoniak və karbon qazı. Azon və oksigen təbii ki, ilkin atmosferdə yoxdur. Doğru cavab 1, 4, 5, 7, 6. Əzbər bilməliyik. Yanlış fikirləri seçin. Sistematik kateqoriyalar böyüdükcə heyvanlarda ruşeymlərin oxşarlığı artır. Yanlış. Denilməli sistematik kateqoriya böyüdükcə oxşarlıq əksinə azalır.
Eyni növün fərdləri bir-birinə daha çox, eyni tipə aid olan fərdlər isə daha az bənzər olurlar. Bəli, 2 doğru. Bütün heyvanların inkişafı bir hüceyrəli ziqotdan başlayır. Bütün heyvanların inkişafı? Xeyr. Məsəl üçün, erkək arı mayalanmamış yumurta ciyirədən əmələ gəlir. Ziqotdan inkişaf etmir. 3. Yanlış. Embriologiya elmi canlıların uşeyin mərhələsini öyrənir. Doğru fikirdir. 2, 4. Biogenetik qanun ontogenezlə filogenez arasında əlaqələrə əsaslanır. Bəli, 5 doğrudur. Bizdə yanlış fikir dediyinə görə 1 və 3. Verilmiş orqanları geoxronoloji cədvələ əsasən əmələ gəlmə ardıcıllığı ilə düzün. Biz bilirik ki, ilk dəfə mamırlarda yarpaq əmələ gəldi ordovikdə, daha sonra kök əmələ gəldi silurda, daha sonra toxum, ən sonda isə meyvə əmələ gəldi. Toxum devonda, meyvə təbaşirdə. Tarixi inkişaf prosesində onurğalı heyvanlar yer üzərində əmələ gəlmə ardıcıllığını müəyyən edin. Yenə bunu bayaq dedik, onurğalı heyvanlar əmələ gəlir balıqlar, daha sonra suda qurda yaşayanlar, sürünlər, məməllər, quşlar. Uyğunluğu müəyyən edin. Yeni bitki şöbəsinin ən son əmələ gəldiyi era. Təbii ki, bu mezozoy erasıdır. Yeni heyvan tipinin ən son əmələ gəldiyi era. Yeni heyvan tipinin ən son əmələ gəldiyi era proterozoy erasıdır. Gəlin baxaq. Primatların aid olduğu sinif meydana çıxmışdır. Təbii ki, primatlar məməllər sinifinə aiddir. Məməllər sinifi mezozoy erasında əmələ gəlib. Əsas kökə malik bitkilər əmələ gəlmişdir. Heç birində. Bu devon dövründədir. Bir hüceyrəli bitkilər yaranmışdır. Bəli, proterozoyda. Canlıların 4 aləminə aid nümayəndələr də mövcuddur hər ikisində. Bədəni lələklərlə örtülmüş canlılar meydana gəlmişdir. Təbii ki, mezozoy erasında. 1-də A, Y, 2-də D, 3-də C. Uyğunluğu müəyyən edin. Mezozoy erasının dövrləri. Birinci. Baxaq, 1-də 1, 2, 3. İlk məməllər əmələ gəlmişdir. Tirasda. 3-də A. Arxopteryx yaranmışdır. Yurada. Əsl sümüklü balıqlar təbaşirdə. Örtülü toxumlu bitkilər təbaşirdə. Üzr istəyirəm. Əsl sümüklü balıqlar burada tirasdadır. Əsl quşlar isə təbaşir dövründə. 1D, 2B, 3AC. 12-ci sual. 1, 2, 3. Paleozoy erası, mezozoy erası. İlk dəfə buğumayaqlar quruya çıxmışdır paleozoy erasının silur dövründə. Yeni heyvan tipinin yaranmasına imkan verən aramorfozlar baş verməmişdir. Hər ikisində heç bir heyvan tipi yaranmayıb. Trilobitlərin nəksisi kəsilmişdir paleozoy erasının perm dövründə. İlk məməllər əmələ gəlmişdir. Mezozoyda uçan onurğalılar yaranmışdır mezozoyun yura dövründə. 1AC, 2B, 3D, Y. Bu qədər uğurlar.